Metronun Xətai stansiyasının birinci baş yolunun rekonstruksiyası başa çatdırılaraq tam işlev vəziyyətə gətirilib. Bugündən etibarən stansiyanın hələlik bir platforması sərnişinlərin istifadəsinə verilib. Əvvəllər Xətai və Cəfər Çaparlı stansiyalarının arasında hərəkət yalnız ikinci yolla təşkil edilib. Birinci baş yolun o cümlədən stansiyaya bitişi mənzil yolunun və dalan yollarının sağlamlaşdırılması işlərinə 2014-cü ildə start verilib. Gördüğünüz bu yol uzun müddət idi ki, istifadə olunmurdu. Yəni istifadə olunduğu zaman qatarların təbii havalandırma prosesi baş verirdi. Eyni zamanda hər iki istiqamətdə, həm Cəfər Cabbarlıda, eyni zamanda Xətai tərəfdə dalan tipli yol olduğuna görə tunellərdə korroziya baş alıb gedirdi. Həddindən artıq çüqün tübinqlər və digər avadanlıqlar korroziya məruz qalmışdı və ona görə də bu tuneldə hərəkəti təşkil etmək mümkünsüz idi. Tuneldə həm sağlamlaşdırma işləri, eyni zamanda həm relslərin, tunel tübinqlərin, çuğun tübinqlərin, beton tübinqlərin təmiri, eyni zamanda elektrik təchizat avadanlıqlarının, rabitə avadanlıqlarının tamamilə dəyişdirilib yerindən qurulması işləri həyata keçirildi. Birinci baş yolda təmir işləri başa çatdığı üçün ikinci yol və platforma əsaslı təmir üçün bağlanıb. Təmir işlərinin bir il davam etməsi planlaşdırılır. Eyni zamanda 2018-ci ilədə stansiyada olan 3 ekskalatorun dəyişdirilməsi və stansiyanın görkəmində də təmir bərpa işlərinin aparılması planlaşdırılır. Gələcəkdə dairəvi olması nəzərdə tutulan yaşıl xəttin davamı olaraq Xətai stansiyasından Həzi-Aslanov istiqamətinə yeni xətlərin çəkilməsinə başlanılacaq. Nobel prospekti boyunca 3 yeni stansiya tikintisi nəzərdə tutulub. Bir Ağşəhər, bu Ağşəhər ərazisində təsadüf eləyir, digər isə neft ayırma zavodunun qarşısında. Şərt adı Y15 olan stansiyada biz hal-hazırda hazırlıq işlərinə başlamışıq. Orada tunel qazıntı işlərinin həyata keçirilməsi üçün stat kameranın tikintisi demək olar ki, tam başa çatıb. Tunel qazma maşınının quraşdırılması işləri yekunlaşmaq üzrədir. İşlər qaydasında gedərsə, yanvar ayından etibarən artıq biz həmin Y15 stansiyasından, yəni neft emalı zavodunun qarşısından bu Xətai stansiyasının istiqamətinə doğru tunellərin qazıntısına başlayacaq. Prezident İlham Əliyevin 2011-ci ildə təsdiqlədiyi sərəncama əsasən Bakı metropoliteninin hazırda mövcud olan 25 stansiyasının sayının 75-ə, mövcud olan xətlərinin sayının isə 5-ə çatdırılması nəzərdə tutulur. Orxan Bədalov, Əli Surxayoğlu, CBC.